Deyir, bullyinqin qarşısını almaq üçün uşağın hətta pis oxumağına anasından, atasından başqa heç kəs bilməməlidir. Burada amma ümumən uşaqlar dedilər ki, tutalım müəllimə çağıra bilirmiş büfənin qabağına və orada bu nə saçdır, sən tərbiyəsizsən, düzgün deyil, bu nə halda sən gəlmisən məktəbə hamının yanında. Xeyli müddətdir ki, biz məktəblərdə şagirdlərə qarşı bullyinq hallarının baş verməsi ilə bağlı sosial şəbəkələrdən, mediadan xəbərlər oxuyuruq. Bullyinq halları yeni olmasa da, bullyinq sözü gündəmə yeni gəlib. Nə deməkdir bullyinq? Məktəblilərə, yəni şagirdlərə qarşı aqressiv davranışdır. Yəni onların bu aqressiv davranışın hədəfi olmasıdır. Bu gün bullyinq mövzusunda danışacağıq. Azərbaycan qanunvericiliyində, dünya təcrübəsində bu məsələlər necə tənzimlənir və bullyinqə qarşı necə mübarizə aparılır? Qonağımız Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü Sevinç Əliyeva. Sevinç xanım, xoş gəlmisiniz. Xoş gördük və təşəkkür edirəm sizə həm məni bu layihəyə dəvət etdiyiniz üçün, həm bu mövzuya diqqət yetirdiyiniz üçün. Sevinç xanım, məktəblərdə daxili qaydalar var, bilirik ki, şagirdlərin, müəllimlərin davranış qaydalarını tənzimləyən. Bu qaydalarda bullyinq necə tənzimlənir və o qaydalara xüsusi müddəaların əlavə olunması ilə bağlı qanunvericilikdə tələblər varmı? Öz-özlüyündə dediyiniz o zorakılığın bullyinq növü olaraq qanunvericiliyimiz ayrıca tənzimlənmir. Məsələn, elə zorakılıq var, tutalım məişət zorakılığı ayrıca bir zorakılıq növü kimi qeyd olunur və onunla mübarizə haqqında ayrıca qanunvericilik tətbiq olunur. O da ondan irəli gəlir ki, çox həssas və çox yayılmış bir zorakılıq növüdür. Bullyinq deyilən məhz məktəblərin zorakılığa məruz qalmasıyla bağlı ayrıca istər nizamnamədə, istər qanunvericilikdə bir müddəalar yoxdur. Amma bildiyimiz kimi həm təhsil haqqında qanunda, həmçinin də təhsil haqqında qanuna istinad edərək Nazirlər Kabinetinin tərəfindən təsdiq olunmuş bir məktəblərdə ümumi nizamnamə forması var ki, yəni orada konkret yazılır ki, təhsil verənin, yəni məktəblərin əsas borcundan biri də şagirdləri istənilən fiziki, psixoloji zorakılıqdan, qısnamadan qorumaqdır. Yəni bu özü-özlüyündə dolayısıyla şagirdlərin bullyinqdən qorunması ilə bağlı maddədir ki, eyni maddə həm dediyim kimi təhsil haqqında qanunvericilikdə var, həm məktəblərə dair Nazirlər Kabinetinin 2011-ci il tarixli qərarı ilə təsdiq edilmiş nümunəvi nizamnamədə. Və onu qeyd edim ki, həmin nizamnamə tək dövlət məktəbləri üçün zəruri deyil. Həmçinin də istənilən məktəb, qeyri-dövlət müəssisələri, məktəb müəssisələri ilə bağlıdır. Mütləq qaydada həmin nizamnamələrdə olan müddəalar onların nizamnamələrində yer tapmalıdır. Bəs bu öhdəlik, yəni qanunvericilikdə nəzərdə tutulan öhdəlik necə icra olunur? Yəni tutalım ki, daxili qaydalar əlavə eləməlidirlər ya da bu onların öhdəliyidir ki, uşaqları bir növ bullyinqdən qorusunlar. Bunu necə nəzarət edirlər ki, həqiqətən də məktəblər bunu icra edə bilirlər yoxsa yox? Çox gözəl sualdır və problemin kökündə məsələ bu sualda belə deyək yatır. Deməli, dediyim kimi konkret olaraq məktəbin borcudur ki, şagirdi istənilən o zorakılıqdan tək digər şagirdlər tərəfindən yox, müəllimlər, kənar şəxslər, hətta valideynlərin özləri tərəfindən də hansısa bir neqativ haldısa qorumalıdır. Amma aydın məsələdir ki, ən həssas şagirdin digər şagird tərəfindən mütəmadi qısnamaya. Çünki kənar şəxslərdir, müəllimlərdir, bunlar hansısa bir epizodik xarakter daşıya bilər. Amma bütün günü bir yerdə olduğu, eyni sinifdə oturduğu şagirdlər tərəfindən qısnamaya məruz qalırsa, təcrübə də onu göstərir ki, bu tez-tez təkrarlanır. Yəni bullyinqin həm də xüsusi cəhətlərindən biri odur ki, tez-tez təkrarlanır, eyni şəxsə qarşı təkrarlanır, mütəmadilik var və belə deyək də bir çox növləri var. Amma ən əsasları kimisə təcrid etmək, yəni onu biz də uşaq vaxtı oxuyanda boykot etmək deyirdik. Boykot etmək, onun haqqında pis şaya yaymaq, fiziki zorakılıq eləmək və bir də onun barəsində pis sözlər danışmaq, məsxərəyə qoymaq, ələ salmaq olur və dediyim kimi məktəbin bu birbaşa vəzifəsidir. Amma təəssüflər olsun ki, nə istər təhsil haqqında qanunda, nə dediyim o nümunəvi nizamnamədə bunun icra mexanizmi göstərilməyib. Ki, yəni məktəb ayrıca bir şura mı yaratmalıdır, məktəb bu barədə monitorinq mi aparılmalıdır, yəni necə bu müəyyən olunmalıdır və necə mübarizə aparılmalıdır. Mən yenə də
belə deyək, bəzi hallarda qeyri-dövlət məktəblərin özlərinin həm də daxili qaydaları var. Orada müəyyən hər məktəb özünə uyğun bir qayda nəzərdə tutduğunun şahidi olmuşam. Məsələn, müəyyən olunur, həmin qadağalar qoyulur, müəyyən bir həm valideynlərdən, həm məktəbdən irəli gələn bir belə deyək şura kimi nəzərdə tutulur. Amma bunlar belə deyək də birbaşa olaraq qanunvericiliklə tənzimləmədən hər məktəbin özünün müəyyən etdiyi bir qaydalardır ki, nə qədər də bu belə də effektivdir, o da çox da bizə aydın deyil. Amma ümumən əgər bir vəkil kimi mənə sual versələr ki, bax bir uşaq bullyinqə məruz qalır, bunun məsuliyyəti nədir? Qanunvericilik ümumi nə deyir bunun halında? Onu cavab verə bilərəm ki, əslində bu birbaşa olaraq bizim qanunvericiliklə bullyinqlə mübarizə qoyulub çox maraqlıdır. Baxmayaraq ki, təhsil verənin üzərinə qoyulur, amma qanunvericiliklə məhz tədbir görmək qoyulur birbaşa olaraq yetkinlik yaşına çatmayan işləri və onların qorunması ilə bağlı komissiyalarda işləyən birbaşa olaraq həmin komissiya üzvlərinə ki, hansılar ki, onun fəaliyyətini tənzimləyir əsasnamə və onlar yerli icra hakimiyyəti nəzdində olan komissiyalardır. Və həmin komissiyaların sədrləri də icra hakimiyyətlərinin başçılarının müavinləri olurlar. Yəni bu çox məsuliyyətlidir. Orada hətta yazır ki, deməli onların həmin əsasnaməyə görə vəzifə qoyurlar ki, nəzarət eləməlidirlər məktəblərdə yetkinlik yaşına çatmayanların və orada yazılmır sırf şagirdə qarşı istənilən bir şəxsin, hətta valideynə qarşı, valideynin uşağa qarşı olan əgər zorakılığı varsa, həmin komissiya üzvləri nəzarət eləməlidir və əsasnamədə onlara hüquq verilir. Məsələn, qanunvericilikdə məktəb nə tədbir görə bilir, belə deyək də, dəqiq yazılmayıb. Onu bilirik ki, məktəbdən xaric edilə bilər. Ümumən təcrübədə də bunu görürük. Xaric edə bilir, ya çağırır valideynlə danışır, uşaqla danışır, amma ən pis halda nə edə bilər? Yəni ən sonuncu bir məqam kimi xaric eləyir. Amma həmin o komissiyanın üzvlərinə çox fərqli bununla bağlı səlahiyyət qoyublar. Birincisi, uşağa onun üzr istənməsini, üzr istəməli olduğunu bildirmək və kimə qarşı ki, zorakılıq törədib ondan üzr istətmək, xəbərdarlıq etmək ki, səni daha ağır nəticələr gözləyə bilərsən, buna əl çəkməlisən, bir də bunu görməməlisən. Yəni eləyən zorakılığın fərqindən asılı olur. Ondan başqa, hətta əgər bu belə deyək, dözülməz hala çatırsa, təkrarlanırsa, öz qərarları ilə həmin şəxsi açıq tipli tərbiyə müəssisəsinə göndərmək və artıq bu belə deyək, zorakılıq və hətta cinayət həddinə çatırsa, amma cinayət məsuliyyəti üçün yaşı çatmırsa, məhkəməyə müraciət edə bilər ki, həmin şəxslərin qapalı təhsil müəssisələrinə göndərilməsi qapalı. Yəni bu qədər bu komissiyalara geniş belə deyək, səlahiyyətlər verib. Amma təəssüflər olsun ki, mənim də təcrübəmdə yəqin biraz buradan danışarıq bu belə deyək də bu bullyinglə bağlı gündəmə gəlmiş, rezonans doğurmuş Elina Hacıyevanın işində də gördük ki, bu komissiya necə belə deyək də bu səlahiyyətinə çox barmaq arası baxır, təəssüflər olsun. Bundan başqa hansı tədbirlər də var? Bax, konkret olaraq dediyiniz kimi mülki məcəllənin deliklərlə bağlı, yəni qanun pozuntularla da bağlı hissə var, hansı ki, mülki məsuliyyət nəzərdə tutulur. Orada bir maddə var, yetkinlik yaşına çatmayanların əməllərinə görə valideynlərin məsuliyyət daşıması. Bu nə deməkdir? Əgər yetkinlik yaşına çatmayan kiməsə psixi, fiziki və yaxud maddi bir ziyanla nəticələnən bir hansı zərər vurursa, onda həmin şəxsin, zərər çəkmiş şəxsin qanun nümayəndəsi ya qayyumluq orqanı ola bilər, ya elə həmin komissiyanın təşəbbüsü ilə dediyim ola bilər ki, həmin o zorakılığı törətmiş şəxsə qarşı məhkəmə qaydasında təzminat mübahisəsi açmaq. Bu da ola bilər və sonradan yaş həddi çatırsa 16 yaş inzibati məcəlləyə görə, döyməyə görə, xuliqanlığa görə məsuliyyətə cəlb oluna bilər. Yaş həddi icazə verirsə artıq da cinayət məsuliyyətinə, bədənə müəyyən xəsarət yetirməklərlə, xuliqanlıqla bağlı cinayət məsuliyyətinə daşıya bilər. Yəni bu cür tədbirləri birbaşa olaraq bullying adlandırmadan, amma qanunvericilik tədbir tutur. Amma birbaşa olaraq məktəblərdə belə deyək, ən böyük nəzarət və geniş səlahiyyətə malik ki, uşaqların özünə qarşı tədbir görülə bilən şəxslər o dediyim yetkinlik yaşına çatmayan işləri və onların hüquqlarına dair komissiyalardır. Bunu uşaqlara xitaben desək, indi mən Elina кейsinə də gələcəm. Ondan əvvəl danışmaq istədiyim
bu icra hakimiyyətinin nəzdində olan komissiyalarla bağlıdır. Uşaqlara xitabən desək, onların hansı hüquqları var? Yəni bullyinqə məruz qalan uşaqdan gedir söhbət. Onlar tədbir görürlər, bullyinqə məruz qoymuş uşağı, yəni ki, bullyinq etmiş, belə deyək də. Bəs 10 yaşında, 14 yaşında, 15 yaşında uşaq bullyinqə məruz qalıb. Çünki siz də düzgün qeyd etdiniz ki, o valideynin tərəfindən də əslində müəyyən mənada bir qısnama məruz qala bilər və məktəblər əslində ondan da onu qorumalıdırlar, əgər məlumatları olsa. Uşaqlar nə etməlidir? Kimə müraciət etməlidir ilkin olaraq? Əslində uşaq ilkin olaraq birbaşa vəzifə təhsil verənin üzərinə qoyulubdur. Uşaq müraciət etməlidir. Baş olaraq məktəbin müvafiq şəxslərinə ola bilər. İndi özünə daha hansını yaxın sayır? Sinif rəhbəri olsun, direktor köməkçisi olsun, ya birbaşa direktora. Və onlar artıq bax bu məsələni belə deyək də adi baş verilmiş kimi, yəni ki, olan bir şeydir. Birbaşa olaraq təhsil haqqında qanun müddəasını da oxusaq, buna barmaqarası baxılmamalıdır. Çox ciddiyə baxılıb və qərar müəyyən olunmalıdır. Əlbəttə birinci yeni başlayırsa, təzədirsə məktəb psixoloqu dəvət olunur. Yəni prosedur belədir. Məktəb psixoloqu dəvət olunur. Həmin o bullyinq törətmiş şəxsin valideyni, zərər çəkmiş şəxsin valideynləri dəvət olunur. Uşaqlar özləri dəvət olunur. Onlarla belə deyək, müəyyən bir söhbətlər aparılır. Amma bu nəticə vermədiyi halda mütləq qaydada həmin komissiyaya müraciət edilməlidir və həmin komissiyanın nəzdində də həm hüquqşünas, həm psixoloq və digər şəxslər də iştirak etməlidir ki, artıq hətta belə deyək, əgər elə valideyn ola bilər ki, çox etinasızdır, uşağı çox da ciddiyə almır. Uşaq gəlir deyir ki, məni qısnamaya məruz qalır. Elə valideyn var deyir ki, əşi bu uşaq da başına gələ bilər. Ya deyir ki, özünü müdafiə edə bilirsən, elə eləmirsən, sakit otur. Yəni bununla biz nə qədər rastlaşmışıq. Amma çox maraqlıdır ki, belə olan halda hətta həmin komissiyanın üzvlərinin elə bir ixtiyarı var, əsasnamə ona ixtiyar verir ki, ya valideynin hüququnun məhdudlaşdırılması, ya ümumiyyətlə məhrum etməklə bağlı məhkəməyə də müraciət edə bilərlər. Amma o qalsın qırağa. Hətta hələm o müraciət olmamışdan əvvəl uşağı qısa müddətli biz o xaricdə görürük, gəlirlər uşaqları götürüb aparırlar, valideynindən alırlar və bu bizə təəccüblü gəlir. Reallıqda Azərbaycanda belə bir şey görməzsiniz. Amma bizim qanunverici də eyni səlahiyyət həmin komissiya özünə verir ki, müvəqqəti olaraq valideyni uşaqdan ayırma. Əgər sənin uşağın məruz qalırsa, sən bununla bağlı heç bir tədbir görmürsən və yaxud tərsinə sənin uşağın hansısa zorakı hərəkət görürsə, sən bununla bağlı hər hansı bir hərəkət görmək istəmirsən. Yəni buna görə əgər uşaq siqnalı verirsə, təhsil müəssisəsi özü bir tədbir görür. Amma görsə ki, yox, alınmır, müraciət eləməlidir həmin dediyim komissiyaya və komissiya özü artıq o sadaladığım qərarlardan hər hansını birini qəbul etməlidir ki, bunlar da ciddi qərarlardır. Yəni komissiya üçün yaş məhdudiyyəti yoxdur da ki, bilən deyirəm məsələn də müəyyən yaşa qədər elə adından yetkinlik yaşına çatmayan, yəni 18 yaşına qədər olan şəxslərin işlərinə baxır. Yəni onu demək istirdim ki, valideyni olmadan onun müraciətinə baxılacaq da istənilən halda. Bir mənalı qaydada hətta valideynin əgər müəyyən olunsa valideynin passivliyi burada, ayrıca orada maddələr var ki, əsasnamədə valideynin özünə qarşı birbaşa olaraq məsuliyyət nəzərdə tutula bilər. Ən sonuncuda onun məhrum etməsi ilə bağlı, xəbərdarlıqdan tutmuş məhrum etməklə bağlı. Hətta bəzi hallarda gərək hansısa bir tərkib hissəsi varsa cinayət məsuliyyəti nəzərdə tutula bilər. Burada əslində həm də bir problem də ortaya çıxır. Məsələn, biz burada bu mövzuda danışırıq, bilirik ki, belə qanunverici bir komissiya var və s. İndi fəaliyyətin nə dərəcədə qənaətbəxşdir, o ayrıca bir mövzudur. Amma məlumatlandırma yoxdur. Yəni uşaqların heç belə bir komissiyanın varlığından xəbəri yoxdur. Çox güman ki. Bax elə komissiyanı dedik, bax Elina işində də bax onu elə qeyd etmək istəyirəm ki, komissiya ancaq uşaq müəyyən olundu ki, komissiyanın üzvü gəldi yalnız uşaq suisid olandan sonra. Və hətta orada hakimlər də ona sual verdilər ki, bunun əvvəl nə etmisiniz? Çünki şahid ifadələrindən hamısı ifadə verdi ki, Elina 2-3 gündə nəsə hansısa bir təsadüfi zorakılığa məruz qalıb, birdən anidən o qərara gəlib özünü atmayıb. Bu yana məktəbə girəndən baş vermiş bir uzun sistematik olan bir zorakılıqdır. Və hətta komissiyanın üzvü özü deyir ki, bizim xəbərimiz yox idi, bizə məlumat verməlidirlər, verilməməlidir. Amma bu o deməkdir ki, bəlkə bunu önəmsən bir təhsil al, amma sənin bu qədər səlahiyyətin var. Sən gərək özün bir monitorinq aparasan. Lazım gəldə, məsəl üçün müəyyən bir vaxtdan bir siniflərlə danışıq aparmalısan, uşaqları anonimlik qoruması ilə söhbət aparmalısan. Amma orada o sual verəndə qayıtdı ki,
Bəs xəbərimiz olmadı, yalnız uşaq özünü atandan sonra bildi. Və çox da orada belə deyək də mənfi cəhət də oldu ki, hətta biz bu barədə vəsatətdə falan da verdik. O komissiyanın heç bir ümumiyyətlə komissiyanın hansısa səlahiyyətli şəxsi müəyyən olub, onlar barədə tutalım məhkəmə tərəfindən müəyyən bir xüsusi qərardat da çıxarılmamalıdır, bir cəzalandırıcı, hətta cinayət məsuliyyəti qalsın qırağa. Yəni müəyyən tədbir ki, niyə görə belə bir haldan həmin komissiya üzvünün heç bir xəbəri yoxdur, heç bir tədbir görülmür. Çünki bu uzun müddət ərzində bu uşaq həmin belə zorakılığa məruz qalıb. Hətta psixoloji zorakılıqdan keçib şahid ifadələrlə müəyyən olundu ki, üzünə şillə də vurublar, təpikləyiblər də, hardasa kimdənsə şəkil görünüb biraz alt paltarında, onu bir aralarında yaymaq, bu cür hallar müəyyən olunub. Amma bunun hamısına belə deyək də, ümumiyyətlə nə təhsil verən, nə həmin o komissiyaya göz ardı yanaşıb. Ümumiyyətlə, yəni siz Elina işində zərər çəkmişin vəkili olmusunuz. Ən böyük çətinliklər o prosesdə nə idi? Düzdür, indi yəni bu intiharla nəticələnmişdi, belə olmaya bilərdi, amma istənilən halda, yəni istintaqda və ümumi gedişatda qarşılaşdığınız ən böyük çətinliklər. Çətinlikdən əvvəl deyim ki, həmin iş məni nə mənada şoka saldı. Yəni əlbəttə bunu bütün məktəb direktorlarından lap özüm də məktəbdə 2 məktəbdə oxumuşam. Yəni öz direktorlarımız da bu barədə deyə bilmərəm, amma məni şoka saldı ki, o işdəki həmin o bullyinqə nəinki yəni bu bullyinqin əsas səbəbi şagirdlərdən ilk növbədə gəlməyib. Məktəb tərəfindən uşağın belə deyək, müəyyən bir təcrid olunmasından bəhrələnib onu zorakılıq uşağa göstəriblər. Çünki o uşaq biraz həm düşüncə fərqi ilə, geyim tərzi ilə biraz fərqli uşaq olub. Bir də belə deyək də ailə tərəfindən də çox müdafiə olunmayan, biraz sosial cəhətdən biraz zəif təbəqə aid olub. Və orada uşaqlar şahid dindiriləndə uşaqlar deyirdilər ki, Elinanı məsələn adi bir tədbirdir, yeni il tədbiridir. Yeni il tədbirində kiməsə rollar verilir. Rollar yoxdursa uşağa verilmirdi. Tək o yox, əsas da biraz maddi vəziyyət nəzərdə alır. Təsəvvür edirsiniz, bu uşağı məktəb özü belə deyək də həmin uşağı fərqləndirir. Pis mənada fərqləndirir və elə bir növ nəinki qabağını almaq, digər uşaqlar da artıq görür ki, yox da bu tutalım kənarlaşdırılır, bunu heç sinif rəhbəri və yaxud direktor özü tədbir eləyəndə çağırmır. Və yaxud deyirdilər ki, adi biraz indi uşaqdır, fərqli psixologiyaya malikdir, saçlarının tutalım hansısa bir hissəsini göy rəngə, qırmızı rəngə boyamağı xoşlayırdı. Onu olar ki, bax mən oxudum, yazır ki, ingilislərin bir məktəblə, bullyinglə bağlı gözəl bir sözü var. Deyir, bullyingin qarşısını almaq üçün uşağın hətta pis oxumağını anasından, atasından başqa heç kəs bilməməlidir. Yəni bu qədər onu belə deyək də çalışırlar gizlətməyə, uşağı ictimai məktəb tərəfindən də qısnamamağı ki, kimsə oradan bir informasiya alıb ondan irəliləyib uşağı qısnasın. Burada amma ümumən uşaqlar dedilər ki, tutalım müəllimə çağıra bilirmiş. Məsəl üçün lövhənin qabağına və orada bu nə saçdır, sən tərbiyəsizsən, düzgün deyil, bu nə halda sən gəlmisən məktəbə hamının yanında. Ki bu belə deyək də bu artıq tərbiyə vermək deyil, bu daha da uşağı özünə qapanmağı və bəlkə də hansısa bir lap özünə qarşı da olsa aqressiv hərəkətlərə yönəldir. Və onu dediyim kimi orada bax ona mən çox təəccübləndim ki, yəni birinci o qısnamanı məktəb özü başlayıb direktor tərəfindən. Sonradan artıq uşaqlar ondan bəhrələnib buna qarşı göstəriblər və ən dəhşətlisi o işdə belə deyək də sarsıdıcı moment o idi ki, uşaq özünü atır 3-cü mərtəbədən 2 saat ərzində təcili tibbi yardım çağırılmır. Və çağırılmır nəyə görə və hətta düzdür onun başı ya harasa bir partlamaq, qan axmaq olmur, amma direktor ali savadlı adamdırsa bilməlidir ki, daxili belə deyək də qanama bir şey var. İstənilən halda ən birinci ora təcili tibbi yardım gəlməlidir. Amma təsəvvür edirsiniz bu adam 2 saat ərzində yalnız həmin komissiya, yəni birdən buna söz gələr. İş materiallarından görsənir ki, adam yalnız Təhsil Nazirliyinə falana hansısa bir məsləhətlər çalmış. Özü də gizlədir, demir ki, 3-cü mərtəbə uşaqdır, yıxılıb. Mən neyə bilim? Yəni adam ancaq o anda özünü fikirləşir. Artıq uşaq özünü o qədər pis eləyir ki, məcburən. Hətta oradan bir tibb bacısı var, deyir mən gəldim, qışqırdım, ölür. Ölür nə etməliyik? Ondan sonra təcili tibbi yardıma çağırıblar. Yəni belə deyək ki, o işin içində girməsən, yəni bu dərəcədə faciəvi bir halın olmasına inanmazsan. Bax çətinlik də mən sizə deyim, bax ən belə deyək də, düzdür, biz əlbəttə zərər çəkmiş şəxsik, biz narazı qaldıq.
verilən cəzanın yüngüllüyündən, sonra digər orada ancaq direktor və digər tutanma komissiya üzvləri və yaxud digər oradakı şəxslər, müəllimlər, onların heç bir məsuliyyətə cəlb olunmaması, bu da qalsın qırağa. Kimlər məsuliyyətə cəlb olundu orada? Yəni Orada yalnız məktəbin direktoru həm səhlənkarlıq maddəsi ilə ki, öz vəzifələrini ləyaqətlə, vicdanla yerinə yetirməyib, bir də təhlükədə qurma, çünki 2 saat ərzində təcrid bir yardım çağırılmır. Amma ki, hətta biz dedik ki, qoy bu görkə olsun, Təhsil Nazirliyi belə deyək, direktor götürəndə 100 ölçüb bilmək üçün ki, yəni bu adam ümumiyyətlə də bir belə deyək nümunədir ki, direktor necə olmamalı idi. Və ona görə biz mülki məcəllənin bildiyiniz kimi var ki, işə götürənin hansısa bir əməlinə görə, öhdəliyinə görə maddi təzminat varsa, bunu işçinin hansısa bir əməlinə görə maddi təzminat işə götürəndən istəyə bilər. Bax, çətinliyimiz onda oldu ki, bizim Təhsil Nazirinə qarşı da verdiyimiz onlardan biri o maddi mənəvi təzminatla bağlı mülki iddiamız rədd edildi və ancaq direktorun üzərinə qoyuldu ödəniş. Amma ümumən ancaq bir adamın üstündə onun hansısa bir işdən çıxarılması və məsuliyyətə cəlb olunması da bitməməli idi də. Məsələn, bu komissiya üzvlərinin hansısa bir işdən çıxarılması heç olmasa, hansısa bir tənbihlə bağlı tədbirin verilməsi və yaxud da bizim verdiyimiz maddi təzminatın tək direktorun üzərinə yox, işə götürənin üzərinə də qoyulması daha belə deyək də gələcəkdə bu halın qarşısını almağın ona təsir eləyərdi. Ümumiyyətlə beynəlxalq təcrübədə necədir? Yəni bullinqlə mübarizə aparmaq üçün qanunvericilik olsun, məhkəmə sistemi olsun, məktəblərin daxili qaydaları olsun, ən uğurlu təcrübələr hansılardır? Uğurlu təcrübələr mən deyərdim, ümumiyyətlə ondan başlayım ki, bu bəla ilə mübarizə Norvegiyada 80-ci illərdə başladı. Çünki orada belə deyək, bullinqin nəticəsində 3 uşaq intihara cəhd etdi və səhv etmirəmsə elə suitid halı baş verdi və ondan sonra artıq dövlət səviyyəsində bu məsələ qaldırıldı. Yəni Avropada o 80-ci illərdən başladı bu məsələnin aktuallığı və ondan sonra artıq elə dövlətlər var ki, fərqli yanaşmadır. Ellərində var açıq-aydın birbaşa olaraq həmin bullinqlə mübarizəyə qarşı qanunvericilik var. Tək Avropa yox, məsələn götürək elə Yaponiyanın özü. Yaponiya ümumiyyətlə dünyada ən yüksək təhsil müəssisələrinə malik olan bir dövlət kimi tanınır. Ən güclü məktəblər ordadır. Amma onun da mən sizə deyim ki, çox belə neqativ tərəfi də var. O qədər şagirdlərə qarşı tələblər yüksək olur, proqramlar çox mürəkkəb olur və onun nəticəsində həmin o çatdırmayan uşaqlar kompleksə girirlər və digər çatdıranlar onlara qarşı müəyyən belə deyək də hansısa bir qısnamaya məruz qoyurlar. Ona görə bax Yaponiyada ayrıca bullinqlə mübarizəyə dair qanun var. Və bundan da başqa Yaponiyada hər məktəbdə mütləq qaydada bir şagirdlərə, digər şagirdlərə qarşı hər hansı qısnamaların qarşısının alınması ilə bağlı şura var. Həmin şurada həm valideynlərdən, həm məktəblərdən, həm üzvlər var, hansı ki birbaşa olaraq yalnız və yalnız bu problemlə məşğuldurlar. Mütəmadi monitorinq keçirir, uşaqlarla söhbət aparır, həmin bu halları müəyyən eləyirlər. Və məsəl üçün oxudum ki, çox maraqlıdır. Bax Kanada təcrübəsi bullinqlə bağlı öndə gedən təcrübələrdəndir. Onlarda hər bir siniflərdə birbaşa olaraq uşaqların özündən müəyyən olunmuş bir şuralar olur ki, hansı ki daha kommunikativ, yumşaq, xeyirxah, yaxşı oxumaqla seçilən uşaqları birbaşa olaraq tapşırırlar daha zəif, onlara qarşı belə deyək, nəzarət eləsinlər, kömək eləsinlər. Əgər hansısa onlara qarşı kim tərəfindən qısnama varsa, məktəb rəhbərliyinə bu barədə bildirsinlər. Yəni fərqli belə deyək təcrübələr var. Və yaxud bax mən Böyük Britaniya təcrübəsində oxudum ki, Böyük Britaniya təcrübəsində bunun qarşısını almaq üçün ayrıca fənn nəzərdə tutulur. Çox məktəblərdə uşaqların bir-biri ilə kommunikasiyasının aparılması, hətta məktəblərdə deyir dostluq skamyaları var. Harda belə uşaqlar gəlib otura bilərlər, bir-biri ilə dostlaşa bilərlər və yaxud problemləri olubsa, hələ məktəb rəhbərliyinə gedib şikayət etməmişdən əvvəl şans verilir ki, həmin skamyada oturub özləri bir-biri ilə danışıb məsələni çözsünlər və Britaniyada mənim ən xoşladığım, təkrarladığım kimi deməkdir ki, tək həmin o zərər çəkmişlə yox, həm də bullinqi törətmiş şəxslə böyük iş gedir. Çünki onlar özləri deyirlər ki, əsas o psixoloqlar,
sosioloqlar, hansı ki bu proqramları hazırlayır. Onlar deyir ki, əslində burada belə deyək də, zərər çəkmişdən də başqa o hansı istirabları keçirən tərəf də o bullyinqi törədən şəxsdir. Çünki sevgi qıtlığı olmayan, sevgi görən, rahat, məmnun olmuş uşaq onların özünün də belə araşdırmasından nəticədə görsənir ki, çox nadirən halda elə bir uşaq digər uşağa qarşı heç bir əsası olmadan bir zorakılıq törədər. Əsasən o uşaq törədir ki, psixoloji travması var, özü valideyn tərəfindən zorakılığa məruz qalıb, özünün sevgi çatışmamazlığı var və aqressiyasını, eqosunu tətmin etmək üçün digər uşaqların üzərində özünün məruz qaldığını digər uşaqlar da tətbiq eləyir. Və ona görə orada hətta zərər çəkmişdən çox həmin onu törədən şəxsdə böyük reabilitasiya proqramları var. Ayrıca psixoloqlar da işləyir. Bir də bax mən onu deyərdim ki, elə psixoloq dedim yadıma düşdü ki, bax elin işinin özündə də görsəndə ki, bizdə çox vaxt məktəblərdə psixoloq formal olaraq göstərilir. Hətta biz orada soruşduq ki, ayrıca psixoloq çağırıb otaqda danışdırın. Müəyyən olundu ki, məktəbdə uzun müddət ümumiyyətlə psixoloq otağı olmayıb. Psixoloq özü gəldi bunu dedi ki, halbuki bu işdən bağlı görsənir ki, xaricdə məktəbdə olan psixoloq ən belə deyək də başda gedən qüvvədir, hansı ki bu məsələləri araşdırır və kömək eləyir. Bəs bu bütün paylaşdığınız təcrübələrdən sizcə yaxın gələcəkdə belə deyək də hansılar ilkin olaraq tətbiq eləməliyik? Qanunvericilik olsun ya qanunvericilikdə hər şey qaydasındadırsa tətbiq olsun, bu işlək mexanizmlərlə bağlı ki, bullyinglə mübarizə real olsun. Əslində uşaq hüquqları haqqında ilə konvensiyanın 19-cu maddəsi özü deyir ki, dövlətlərin üzərinə vəzifə qoyur ki, uşağı bütün növ qısnamalardan, zorakılıqdan, təhqirdən, sui-istifadədən qorumalıdır və bunun üçün hüquqi, sosial, istənilən növ tədbirlər görülməlidir. Konkret konvensiya bunu qoyur. Biz də həmin konvensiyaya qoşulmuşuq və ona da öz qanunvericiliyimizi mütləq qaydada uyğunlaşdırmalıyıq. Ayrıca məsələn, bəlkə mühəddə çatmayıb, mən deyə bilmərəm, belə deyək də, ayrıca məişət zorakılığına mübarizəyə dair qanunvericilik kimi ayrı qanun qəbul olunsun. Çünki bunun belə deyək də dərin statistika, nə qədər baş verir, nə qədər çox olur, bunu araşdıra bilmərəm. Amma mən hesab edirəm ki, həmin dediyim bax o nümunəvi nizamnaməyə, həmin dediyim o komissiyalarla bağlı əsasnaməyə məhz zorakılığa məruz qalmış uşaqlarla hansı tədbirlər görülməlidir, müdafiə tədbirləri, onların mexanizm tətbiqləri nəzərdə tutulmalıdır. Həm də zorakılığı törətmiş və söhbət ancaq indiki kimi cəzadan getməməlidir ki, üzr istətmək, belə deyək, xəbərdarlıq etmək və yaxud hansısa bir açıq tibbi müəssisəyə göndərmək, həmçinin reabilitasiyası nəzərdə tutulmalıdır. Onlarla psixoloqların onlarla uzun müddət işlənilməsi nəzərdə tutulmalıdır. Yəni bu məsələ bir sözlə ki, təhsil alanın vəzifəsidir onu qorumaq və yaxud komissiyanın da bu cür cəza vermək ixtiyarı vardan qurtarmamalıdır. Konkret olaraq daha geniş şəkildə ki, və bunu da yenə deyirəm, mənim dediyim niyə ümumi olacaq? Çünki bu bir vəkilin ya hüquqşünasın belə deyək də özünün fikirləşdiyi yox, bir yerdə oturub sosioloqun, psixoloqun, hüquqşünasın, təhsil işçilərinin bir yerdə oturub onu müzakirə eləyib, mən ümumi deyə bilərəm ki, bir cümlə ilə ki, qorumalıdır, yox. Bu qorumanı necə qorumalıdır? Mexanizm tədbiri nə olmalıdır? Mən sadaladığım ancaq cəzaya olandan sonra hansısa bir cəza tətbiq etdim və həmin cəzanın da hər dəfə effektiv olmağı da sual altındadır. Çünki adi böyüklərdə görürük, cəzalar nə qədər sərt olsa da cinayətin qabağını həmin sərtliyi azaltmır. Ona görə hesab edirəm ki, ümumiyyətlə bunun qabağının alınması və belə olan halda daha çox psixoloqların, həmin uşaqların işlənilməsi belə nəzərdə tutulmalıdır. Və bundan da başqa mən hesab edirəm ki, lap o nizamnamə səviyyəsində, o ümumi təhsil məsələləri nümunəvi nizamnaməsində ən azı müəyyən bir quruma və yaxud təhsil müəssisəsinin özünə bu məsələlərin monitorinqi qoyulsun vəzifə kimi. Yəni hər dəfə aparılsın məsələn və həmin komissiya tutalım və yaxud qəyyumluq himayəçilik orqanına, həmin dediyim o komissiyamı hər dəfə belə deyək məlumat verilsin ki, olubmu belə hal, olmayıbmı, şikayət varmı, neçə dənə şikayət olub, araşdırması nə qədər olub, hansı nəticəyə gəlinib. Yəni ancaq ki, hansısa uşaq özünə sui-qəsdə belə deyək cəhd eləyəndə bu məsələ açılmamalıdır. Ümid edirəm ki, bütün bu məsələlər həll yolunu tapacaq. Çox sağ olun gəldiyiniz üçün, ətraflı məlumat verdiyiniz üçün. Çox sağ olun. Təşəkkür edirəm.